Min bir dərdin dərmanı lirik dağlarından yığılan əsil meşə balı kimi müalicəvi baldan əldə eləmək istəsə aracı coşqan ilə əlaqə saxlaya bilər. 053-81-2571 ünvana çatdırılma pulsuzdur. Türkiyə hava məkanına Rusiyadan Suriyaya əsgər daşıyan bütün mülkü və hərbi təyyarələr üçün bağlayıb. Bu qərar Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu'nun Moskva ilə məsləhətləşmələr aparmasından sonra verilib. Mövlüt Çavuşoğlu, Uruguay səfərindən əvvəl təyyarədə jurnalistlərin suallarına cavablandırıb. Çavuşoğlu bildirib ki, Ankara Moskva ilə dialoq mexanizmi çərçivəsində hərəkət etməyə önəm verir. O, Türkiyə hava məkanının Suriyaya əsgər daşıyan bütün Rusiya təyyarələri üçün bağlı olduğunu bildirib. Biz hava məkanını Rusiya hərbi təyyarələri, hətta Suriyaya əsgər aparan mülkü təyyarələri üçün bağlamışıq. Biz 3 aylıq icazə vermişdik. Aprel ayına qədər icazələr var idi. Bizim prezidentimiz də Putinə deyib. Sonra uçuşlar dayandırıldı. Biz prosesi həm Montrö, həm də digər məsələlərdə dialoq yolu ilə həyata keçiririk deyə nazir qeyd edib.